Son dəqiqə Azərbaycanda pensiyalar 50% artır. Xəbəri keçməzdən əvvəl, pensiyaların və sosial yardımların artırılmasını istəyən hər kəs videonu bəyənsin. Bəyənən əlləriniz dərd görməsin dəyərli izləyicilər, zəhmət olmasa xəbəri qaçırmamaq üçün sona qədər izləməyi unutmayın. Həmçinin səsimizi daha çox insana çatdıra bilməyimiz üçün yorumlara pensiyalar artırılmalıdır sözlərini yazsın. Bunu edin ki, xəbər yayılsın və səsimiz daha yüksəklərə çatsın. Pensiyaların artırılmasını istəyən hər kəs daha çox insanın görməsi üçün videonu bəyənsin. Bəzi şəxslərin pensiyalarının hesablanması qaydasında dəyişikliklər olacaq. Bunu Xəzər xəbəri açıqlamasında millət vəkili Vüqar Bayramov deyib. Onun sözlərinə görə, əmək pensiyaları haqqında qanuna təklif edilən son dəyişikliyə əsasən, işləyən vətəndaşların pensiyalarının hesablanması qaydasında yeniliklər nəzərdə tutulur. Millət vəkili qeyd edib ki, yeni qaydalara əsasən işləyən, amma pensiya yaşı tamam olan vətəndaşların 6 ildən bir pensiya kapitalına uyğun olaraq pensiya məbləğləri avtomatik olaraq artırılacaq. Pensiyalar hesablanarkən hər hansı bir sənəd toplamağa da ehtiyac olmayacaq. Proses elektron qaydada həyata keçiriləcək. Vüqar Bayramov bildirib ki, yeni mexanizm 7000-ə yaxın şəxsi əhatə edəcək. Yeni qaydalardan sonra pensiya kapitalından asılı olaraq pensiyaların məbləği 50%-ə qədər arta bilər. Millət vəkili onu da əlavə edib ki, dəyişikliklər Milli Məclisin gələn həftə keçiriləcək plenar iclasında müzakirə olunacaq izlədiyiniz üçün təşəkkürlər. Əgər siz də pensiya artımının tərəfdarısınızsa, videonu bəyənib kanalımıza abunə olmağı unutmayın.